Bu xəbər mediada ilkdir və Azərbaycan izləyicisinə Azad Söz kanalı çatdırır. Azərbaycan Prezidentinin oğlu Heydər Əliyev İqtisadiyyat Nazirliyində Dövlət Vergilər Xidmətində işə başlayıbdı. Özü də şöbə müdür vəzifəsinə. İmtahansız və sairsiz. Niyə? Çünki Prezident İlham Əliyevin oğludur. Balaca Heydər böyüdü, əskərliyini çəkdi, sağaldı gəldi və işə başladı. Əməlli başlı 7-8 qoruma ilə işə gəlir və gedir. Keçən il 2021-ci ilin may ayında İlham Əliyevin də açılışını etdiyi 169 metr hündürlüyündə 150 milyon manatdan çox vəsait xərclənən İqtisadiyyat Nazirliyinin açılışı oldu. Bu binanı niyə tikmişdilər? Sən demə, İlham Əliyev həmən gördüyünüz 5 sütundan ibarət və 1-2 dərəcədə fırlanan bu əsrarəngiz binanı öz oğlu Heydər Əliyev üçün tikdiribdi. Nədir? Bir il sonra orada oğlu işləyəcək. Niyə belə bina tikdirməsin oğlu üçün? Hələ 9 yaşı olanda oğluna Dubayda villalar aldı. Londonda binalar satın aldı. Azərbaycanda işləmək üçün 150 milyonluq bina nədir ki onun üçün? Bəs niyə İqtisadiyyat Nazirliyi? Çünki Azərbaycanın bütün pulları bu nazirlikdədir. Təsadüfdən deyil ki, İlham Əliyevin ən etibar etdiyi Hər Şeylər Naziri Mikail Cabbarov da bu nazirlikdədir. Yəqin ki, Heydər Əliyev Hər Şeylər Naziri menecer Mikail Cabbarovun yanında hazırda təcrübə keçir və gələcəkdə onu, yəni Heydər Əliyevi də prezident etsələr heç təəccüblənmərəm. Çünki Azərbaycanda diktatura və atadan oğula keçən bir hakimiyyət hökm sürür. Heydər Əliyevdən hakimiyyəti təslim aldı İlham Əliyev, öz həyat yoldaşını vitse-prezident etdi. Əlbəttə ki, gələcəkdə öz oğlunu prezident etsə nə olacaq? Azərbaycan xalqı onsuz da bu cür idarəçiliyə susur. Amma bu cür idarəçiliyə və yaşayışa xalq layiq deyil. İmkan verməyək ki, başımızda oturan bu quldurlar Azərbaycanı talasınlar. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.